Təsərrüfatı Nazirliyinin xətti ilə Azərbaycan Dövlət Aqrar Universitetinin Əczaçılıq və Morfologiya Korpusunun əsaslı şəkildə təmirinə başlanılıb. Bildirək ki, sözü gedən korpus qədim binada yerləşdiyindən tikilinin əsaslı təmirinə ehtiyac var idi. Artıq may ayından bu işlərə başlanılıb və korpusun binası ən müasir tələblər çərçivəsində yenidən qurulacaq. Ümumi sahəsi 8 kvadrat metr olan tikilidə aparılan işlərin təxminən 80%-dən artığı yekunlaşıb. Hal-hazırda işlərin 80-85% bitib, təxminən 15% işimiz qalıb. Sahəsi nə qədərdir? Tikinti sahəsi 800 kvadratdır, həyəti 750 kvadratdır və həyətdə texniki həyətdir bu həyət. 200 kubluq yanğın rezervuarı, 50 kubluq içməli su rezervuarı var və bundan başqa 400 kvalıq elektrik yarım stansiyası qoyulacaq. Layihə binanın fasad hissəsinin müasirliyi ilə yanaşı, tədris sisteminin tətbiqi üçün də bir sıra vacib məqamlar əks olunub. Başqa sözlə desək, burada tələbələrə ən yeni tədris metodu ilə dərslər keçiriləcək. Əsaslı təmirdən çıxacaq binada yeniliklər tam incəliyinə kimi nəzərə alınıb. Müasir stildə olacaq, bu laboratoriyalarda yəni dərsi əyəni şəkildə göstərəcəklər. Yəni sinif otaqları deyil, burada uşaqlar parta, stol arxasında oturmayacaqlar. Müasir şəkildə onun yerində işlərin nə cür aparıldığını qrup halında göstərəcək. Bildirək ki, işlərin sürəti və keyfiyyətlə aparılması istiqamətində lazımlı sayda işçi qüvvəsi və texnika cəlb olunub. Əczaçılıq və Morfologiya Korpusunun yaxın müddətdə tam istifadəyə verilməsi nəzərdə tutulur. Murad Adiloğlu, İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Gəncə.